Söyle. Mənim Oğuz Rüstəm Novzəli oğlu, tanışım Vəliyeva Xəyalə, Əliyar qızı ilə 30.4.20 il tarixdə Bakı şəhər Nəsimran ərazisində marketdə cips əzib sosial şəbəkəyə yerləşdirmişik. Etdiyimiz zarafat xarakterli idi. Dəymiş ziyan ödəmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyindən üzr istəyirik. Bir daha belə səhvlərə yol verməyəcəyik. Qanunun qarşısında məsuliyyət daşımağa hazırıq. Mən Vəliyeva Xəyalə, Əliyar qızı, Orucov Rüstəm Novzəlioğlu ilə birlikdə 30.04.2020 il tarixində Bakı şəhəri Nəsimi rayonu ərazisində marketdə cipsi əzib sosial şəbəkədə yerləşdirmişik. Dəymiş ziyanı ödəmişik. Etdiyimiz əməli zarafat məqsədilə etmişik. Səhv etmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyindən üzr istəyirik. Bir daha belə hərəkətlər etməyəcəyik. Qanun qarşısında məsuliyyət daşımağa hazırıq.